Salam rayonundakı Abşeron kalan izlə. Abşeron rayon Masazır qəsəbəsində əsas yolun üstündə Araz marketinin üzbəyiz sizə bir mənzilimizi göstərir əziz müştərilərimiz. Bu mənzil çox super mənzildir. Həqiqətən yəni qiyməti bazarından qat-qat ucuzdur. Deməli biz indi hal-hazırda mənzilimizin qonaq otağında, mənzilimiz yenicə təmirdən çıxıb, əsas yolun üstündədir. Balkonumuz var, çay ağacımız quraşdırılıb, binamız yeni təhvil verilib. İnşallah bir aya qaz veriləcək. Çay ağacımız quraşdırılıb. Sizə Araz marketinə üzbəyüz yerləşir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Yəni mansard deyil, tam arxayın ola bilərsiniz. Üstü monolit betondur. Betonun üstündə də krişası var. Yəni bağlanıb. Tək beton deyil də, beton üstü krişa. Mətbəximiz qapıdan girən kimi koridorumuzdadır. Mənzilimizin giriş qapısı dəyişilib, seyf qapı qoyulub. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində 52 kvadrat metrdir. Əziz müştərilərimiz, yəni demək olar ki, kvadrat elə 1000 manata düşür. Əlim yanında da satışdadır. Yəni bazarda bu qiymətə ev yoxdur. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızdır. Mənzilimizin suyu, işığı, inşallah qazı da bir aya veriləcək. Demək olar ki, qazı var. Sənədləri natural qaydada alqı-satqı olunur. İnşallah quvçamızda yaxın vaxtlarda veriləcək. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.